Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bu gün Masazır qəsəbəsində əla bir ərazidərin birində, bir-bir görsər ki, mərtəbəli, 4 otaqlı super bir həyət evi satışa çıxıb. Görürsünüz, kimi evin həyəti bir formadadır. Həyətə 2 maşın tam sərbəst çəkidə daxil ola bilər. Evin yaxınlığında bütün infrastrukturlar var. Yaşayışa zəruri olan bütün obyektlər var. Görürsünüz ki, evin xarici görünüşü bu formadadır. Mərtəbələr arası manayt betondur. Hörmətli izləyicilərimiz, Videomuzu izləyəcək kanalımıza abunə olmağa, videonu bəyənməyi unutmayın. Abunə olun ki, saçxa çıxan yeni evlərdən heç oyansız tanış olasınız. Qiyməti çox sərfəli, diqqətlə izləyin. Yəni bu qiymətdən belə bir, bir gözəl ev yəni tapmaq birəs çətin məsələdir. Ümumiyyətlə cüt daşdan tikilib, mərtəbələr arası monolit betondur. Burada alt səsin də belə bir gizli zəhməsi var. Çövrəsi Hətta yan sahəsi də genişdir. Evin ətrafı da tam yaşayışdır. Girib evin içərisə həyəqandan təqdim edəcəm. Çinəş standartlara tam uyğun tikilib. Hələ də birinci mərtəbədə olan. Bəlzdəy. Dəhliz Dəhizdən daxil olarkən sağ tərəfdə belə bir hamam otağı var. Belə düşünürəm bu ikinci mərtəbəli qonaq plaseyalarıdır. Burada dənizin baş hissəsində ola mətbəxi. Burada belə bir qonaq otağı var. Görürsünüz, çox geniş. Bir qonaq otağıdır. Evdə qalır təkcə divar kağızları. Yəni burada alçının özünə görə də vurula bilər. iltiha salığı var. Bu dupleksanların lazımda kladovkaсы var. Baxın. Bura ikinci mərtəbədə olan dəyizdir. İkinci mərtəbədə 3 yataq otağı mövcuddur. Üçüncüsü olaraq ikinci mərtəbədəki hər otağı təqdim edirəm. Baxın, hər mərtəbədə hava mətbəxi olması çox üstün bir cəhətdən biridir. Növbəti olaraq burda ikinci mərtəbədə belə bir yataq otağı var. Görürsünüz, çox geniş bir dizayndadır. Burda ikinci yataq otağıdır. Burası isə üçüncü yataq otağıdır. Hörmətli izləyicilərimiz, bu evin qiyməti 65.500 manatdır. Real alıcı qiymətdə endirim olunacaq. Video izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Abunə olun ki, ilk satışa çıxan yeni evlərlə siz danış olasınız.